Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Biz bugün sizlərlə birlikdə Peşəkar Mühasisə Sertifikatı imtihanında sizlər üçün təqdim olunmuş 5 ballıq test tapşırıqlarının həllinin ikincisini çəkirik. Qeyd etmək istəyirəm ki, bugünkü məsələmiz keçən məsələmizin ardını əhatə eləyəcək. Səbəb olaraq onu göstərmək istəyirik ki, Dövlət İmtihan Mərkəzi tərəfindən testlər və yaxud da tapşırıqlar ictimaiyyətlə bölüşülmür. Nəticə itibarilə biz də İmtihanda iştirak etmiş tələbələrlə diyaloga girir, onlarla əlaqə saxlayır və onların dilindən məsələləri tərtib etməyə çalışır. Nəticə itibarilə ortada müəyyən bir uyğunsuzluq və yaxud da müəyyən bir səhvlər ola bilər. Həmçinin keçən dəfəki məsələmizdə məsələni oxuyarkən bir çox yoldaşımız nəzərinə çarpmışdı ki, orada təqdim olmuş aktivlər anındırmı, yoxsa beynindirmi? Çünki anın olan zaman aktivlər məsələnin həlli başqa bir istiqamətdə, beyni olan zaman isə başqa bir istiqamətdə həll olunur. Biz keçən dəfə sizlərlə birlikdə A müəssisəsinin aktivləri qismində nöqtəyi nəzərdən çıxış etmişdik məsələmizdə və o cür həll eləmişdik. Bu günləri isə biz həmin aktivlərə B müəssisəsinin aktivləri kimi yanaşacağıq və ondan sonra məsələ həllində hansı dəyişikliklər olacaq onu sizlərə göstərəcəyik. Hal-hazırda məsələnin şərti sizlər üçün ekranda görünür. Məsələnin şərtini yenidən oxumaq istəyirəm. Deyir ki, A şirkəti B şirkətinin 100% səhmlərini 300 min manata alır. B şirkətinin heç bir öhdəliyi yoxdur və B şirkətinin aktivləri aşağıdakı kimidir. Hansı ki, keçən dəfəki məsələmizdə biz göstərmişdik ki, həmin aktivlər A şirkətinin aktivləridir. Burada isə B şirkətinin aktivləridir. Nəticə itibarilə A şirkəti B-nin 100%-ini 300 minə alırsa və B-nin heç bir öhdəliyi yoxdursa və sadəcə aktivləri bundan ibarətdirsə, biz aktivlər bərabərdir, öhdəliklər plus kapital düsturundan aktivlər bərabərdir kapitalın ortalığa çıxdığını görür. Nəticə itibarilə B-nin aktivləri də 240 min, kapital da 240 mindir. Və buradan biz açıq aydın görürük ki, müəssisə üçün goodwill yaranır. Demək, goodwill bizim üçün bərabər olacaq, ödəniş olunan məbləğ, yəni 300 min manat çıxılsın 240 min manat. Nəticə itibarilə ortalıqda 60 min manat dəyərində bir goodwillin ortalığa çıxdığının şahidi olur. İndi, bizim burada gördüyümüz kimi aktivlərimizə bir dənə də goodwill əlavə olundu, 60 min. Və nəticə itibarilə burada qiymətdən düşmə üzrə zərərin tapılmasını istəyir. Demək ki, yoldaşlar, goodwill-də belə bir xüsusi addım var ki, siz qiymətdən düşmə üzrə zərəri tapdıqdan sonra ilk öncə goodwill-in ümumi məbləği qədər, maksimum nə qədər azalda bilirsinizsə, goodwill-i o qədər azaltmalısınız. Biz keçən dəfə sizlərlə birlikdə məsələ həllini işləyəndə zaten qiymətdən düşmə üzrə zərəri tapmışdıq 80 min. 80 mində necə tapmışdıq? Balans dəyərindən çıxmışdıq bərpa oluna bilən dəyər. Bərpa oluna bilən dəyər də tapmağı artıq sizə göstərmişdik. Satışla bağlı xərclər çıxılmaqla ədalətli dəyər ilə istifadə dəyəri arasında ən böyüyü. Yəni hansı ki 160 minlə 155 min arasında ən böyüyü. Yəni 160 min. Balans dəyəri isə 240 min manatdır. Nəticə itibarilə 240 min manatdan 160 min manata çıxırıq və bu da bizə qiymətdən düşmə öz zərəri 80 min manat vermiş olur. Deməli yoldaşlar, indi qiymətdən düşmə zərəri tapdıq 80 min manat. Növbəti addımımız nə olacaq? Biz dedik axı, goodwill-ə düşən məbləğ qədər sıfırlamalıyıq. Goodwill-in məbləği nə qədərdir? 60 min. Qiymətdən düşmə zərərimiz nə qədərdir? 80 min. Nəticə itibarilə biz ilk öncə goodwill-i sıfırlayırıq. Yəni goodwill sıfırlanır. Sıfırlanır. Yəni qiymətdən düşmə zərər 60 min manat qədər azalır. Nəticə itibarilə qiymətdən düşmə öz zərərimiz nə qədər qalacaq? 20 min. Yerdə qalan qiymətdən düşmə öz zərəri isə digər aktivlər arasında biz nisbətlər əsasında bölüşdürəcəyik. Əgər burada bizə burada 3 fərqli aktiv verir. Bina lisensiya avadanlıq. Onlardan hər hansı birinin zədələnməsi və s. ilə bağlı bir bilgi olsaydı, biz ondan başlayacaqdıq. Lakin burada heç bir belə bir məlumat olmadığı üçün biz məcburi surətdə nisbətlər əsasında bölüşdürəcəyik. Yəni keçən dəfə tapmışdıq ki, bizim üçün bina ümumi olaraq 62,5% əhatə edir. Yəni bunun da tapılmasını sizə göstərmişdik. 150 min böl 240 min. 62,5. Lisenziya bizim üçün təşkil eləyirdi 15%-ni və yerdə qalan demək, avadanlıq isə bizim üçün nə qədər təşkil eləyir? Gəlin hesablayalım. 54 min böl 240 min vur 100. 22,5. 22,5%. Və biz də artıq keçən dəfə yadımızdadırsa aktivlər üçün, daha doğrusu A şirkəti üçün 80 min manat qiymətdən düşmə öz zərəri 62,5, 15 və 22,5%-lər nisbətində bölüşdürüb bina lisensiya avadanlığın dəyərindən azaltmışdır. Lakin indi biz baxırıq ki, mənim qalıq qiymətdən düşmə öz zərərim 20 min manatdır. Çünki onun 60 min manatı mən artıq goodwill-i sıfırlamaq üçün istifadə elədim. İndi nəticə etibarilə mən binam üçün
Bak, qalıq dəyəri tapanda, bina üçün qalıq dəyəri tapanda 150 minlən çıxacağam 20 minin 60.5%-ni. Nəticə itibarilə 20 minin 60.5%-ni tapanda bu bizə nə verir? 60.5% 12.500 və 150 minlən bunun arasındakı fərq bizə 137.500 manatı vermiş olacaqdır. Həmçinin lisenziya üçün də yoxlayanda lisenziya bizdə 36.000 manatdır. 36.000 manatdan çıxacaq 20.000-in 15%-ni. 20.000-in 15%-i isə nə qədər verir? Baxalım, 20.000-in 15%-i verir 3.000, 36.000-dən bunun arasındakı fərq isə 33.000 təşkil edəcək. Lisenziyamız oldu, yeni dəyər 33.000 və nəhayət avadanlığı da biz qalıq dəyər tapanda 54.000 manatdan çıxacaq 20.000-in 22.5%-ni. 20.000-in də 22.5%-ni tapandan sonra 22.5%-i bu da verəcək 4.500, 54.000-dən bunun arasındakı fərq isə 49.500 təşkil eləmiş olacaq. Deməli, biz artıq buradan qiymətdən düşmə zərəri 80.000 tapdıq. Qiymətdən düşmə zərəri nəzərə aldıqdan sonra binanın balans dəyəri 137.500, üçüncüdə lisenziyanın balans dəyəri 33.000 və avadanlığın balans dəyəri isə 49.500 manat təşkil etdi. Amma yenə nəzərdə tutmaq istəyirəm ki, bu əgər aktivlər 5 şirkətinin aktivləridirsə, bu formada hesab olunacaq, bu formada hesablanacaq. Əks halda A-nın olsaydı, biz burada goodwill tapmayacaqdıq və 80.000 manat dəyərində qiymətdən düşmə zərərimizi digər aktivlər arasında nisbətlər əsasında bölüşdürəcəkdik. Yəni, hansı ki, biz zaten qeyd etdiyim bu addımları keçən dəfəki videomuzda tək-tək həyata keçirmişdik. İndi isə istərəm ki, bir başqa nümunəyə, qiymətdən düşmə zərərlə bağlı bir başqa nümunəyə sizlərlə birlikdə diqqət yetirək. Hal-hazırda siz ekranda məsələnizi görürsünüz. Məsələmizdə forma belədir. Şirkətin pul vəsait yaradan aktivləri aşağıdakılardan ibarətdir. Yəni, hansı ki aktivləri nəzərdə tutur? Goodwill 25.000, A dəzgahı 75, B dəzgahı 40.000, C dəzgahı isə 10.000 manat dəyərindədir. Və bizə əlavə məlumat olaraq bildirir ki, bu aktivlər üzrə cəmi 30.000 manat dəyərində qiymətdən düşmə zərər olmuşdur. Məsələn, biz keçən dəfəki məsələmizdə yadınızdadırsa, qiymətdən düşmə zərəri özümüz tapırdıq. Yəni, hansı ki istifadə dəyərinə ədalətli dəyər arasındakı ən böyüyünü seçirdik və balans dəyərinə onu çıxırdıq. İndi isə bizə zaten zərəri verib. Deyir ki, A dəzgahının satış xərcləri çıxılmaq ədalətli dəyəri 70.000, istifadə dəyəri 72.000 nəzərindədir. Yoldaşlar, deyə bilərsiniz ki, zaten qiymətdən düşmə zərəri verib. Bəs niyə imini xüsusi A dəzgahı üçün bu məlumatı verib? O səbəbdən ki, biz ilk öncə xüsusi zədələnmiş məhsul üçün qiymətdən düşmə zərəri ayırırıq. Yerdə qalan qiymətdən düşmə zərəri isə digər qalan aktivlərimiz arasında nisbətlər əsasında bölüşdürməliyik. Gəlin məsələmizin həllinə keçid eləyək. Demək, ümumi qiymətdən düşmə zərərimiz 30.000 və məsələmizdə görürük ki, goodwill var. Deməli, biz nə edəcəyik? Goodwillin məbləği 25.000, qiymətdən düşmə zərərimiz 30.000. Deməli, goodwilli tamamilə sıfırlayacaq. Yəni, hansı ki biz 30.000-dən çıxacaq 25.000 manat. Burada avtomatik olaraq qalıq qiymətdən düşmə zərərimiz nə qədər eləyəcək? 5.000 manat. Lakin biz tələsməyəcəyik. 5.000 manatı yerdə qalan 75.000, 40.000, 10.000 arasında bölüşdürməyəcəyik. Çünki bizdə A üçün xüsusi bir məlumat verir. Deyir, ədalətli dəyər 70.000, istifadə dəyəri 72.000. Biz isə demişdik ki, sizlərə qiymətdən düşmə zərəri tapmaq üçün nə edəcəyik? Bunlar arasındakı ən böyüyünü seçib onun balans dəyərindən çıxacaq. Deməli, biz A üçün xüsusi bir qiymətdən düşmə zərəri tapacaq. A üçün qiymətdən düşmə zərər bərabərdir. 75.000 bunun qalıq dəyərində çıxırıq. 70 ilə 70 arasında ən böyük. Yəni 72.000 manatı. Bu dəyəri 3.000 manatı. Deməli, mən buradan başa düşürəm ki, mənim ümumi qiymətdən düşmə zərərim 5.000-dir. Lakin onun 3.000 manatı A dəzgahı üçündür. Əla. Növbəti olaraq artıq məndə B dəzgahı qaldı və C dəzgahı qaldı. B-nin 40.000 dəyəri var, C-nin 10.000 dəyəri var. Bunlar arasında hər hansı bir əlavə məlumat olmadığı üçün mən yerdə qalan 3.000 manat, 2.000 manat dəyərində qiymətdən düşmə zərəri, çünki 5.000 idi, 3.000 A üçündür. 2.000 qiymətdən düşmə zərərin B-yə düşən payını hesablayacağam və C-yə düşən payını hesablayacağam. Bunların görürük ki, cəmi dəyəri bizim üçün 50.000 manatdır. Hansı ki burada hesablayanda görürük ki, cəmi dəyər 50.000 manatdır. Və bu 50.000 manatın görürəm ki, 40.000-i bölürəm 50.000 manata, bunu da 100-ə vuranda. Görürəm, 80%-i mənim üçün B dəzgahına aiddir, yerdə qalan 20%-i isə C dəzgahına aiddir. Nəticə etibarilə mənim qalıq qiymətdən düşmə zərərim 5.000 çıx 3.000, 2.000 manatın 80%-i B dəzgahına, 20%-i isə C dəzgahına düşəcək. Nəticə etibarilə B üçün qiymətdən düşmə zərər bərabərdir, 2.000 manatın 80%-i, bu elədir 1.600 manat,
Və yerdə qalan C3-ün isə, C3-ün qiymətdən düşmə zərəri isə 2000 manatın 20%. Bu da bizim üçün eləcək 400 manat. Biz artıq hər biri üçün qiymətdən düşmə zərəri tapdıq. İndi gəlin şərtə baxaq. Qiymətdən düşmə zərəri nəzərə aldıqdan sonra Goodwill-in balans dəyəri, Goodwill-in balans dəyəri hal-hazırda 0-dır. Çünki onu sıfırladıq. A üçün balans dəyəri. Bəli, A-da 75.000 dəyəri vardı, 3.000 qiymətdən düşmə zərəri var. Deməli 72.000 dəyəri qaldı. B üçün balans dəyəri. B-nin 40.000 dəyəri var. 1600 bunun üçün biz qiymətdən düşmə zərəri hesabladıq. Deməli qaldı 38.400 manat. 38.400-ü burada nəzərə alırıq. Və nəhayət C-nin balans dəyəri isə 10.000 manat dəyəri vardı. 400 manatı buradan çıxırıq. Nəticə itibarilə qalır 9.600 manat dəyərində. Nəticə itibarilə biz də burada hər biri üçün qiymətdən düşmə zərəri ayrılıqda tapdıq və nəticə itibarilə ümumi məsələmizin həllini həyata keçirmiş olduq. Qeyd etmək istəyirəm ki, bu məsələ Dövlət İmtahan Mərkəzi tərəfindən təşkil olmuş imtahanda istifadə edilməmişdi. Biz bunu əlavə bir nümunə kimi sizlərə təqdim etdik. Bu günlük məsələ həllimiz bu qədər əziz yoldaşlar. Siz bundan əvvəlki məsələ həllimizi öz YouTube kanalımızdan yenidən əldə edə bilərsiniz. Bizi izləmədə qalın, yenidən bu silsiləvi məsələlərimiz davam edəcək. Özünüzə yaxşı baxın, yenidən görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.